Mediasiya mübahisələrin məhkəmədən kənar həlli üsuludur. Mediasiya zamanı tərəflər mediatorun, yəni vasitəçinin köməyi ilə digər tərəfin mövqeyi ilə tanış olur, öz mövqeyini yenidən qiymətləndirir və barışmaq imkanı qazanır. Statistika göstərir ki, mediasiya proseslərində mübahisənin həll olma ehtimalı 85%-dən çoxdur. Tərəflər vasitəçinin iştirakı olmadan mübahisəni həll etmək istədikdə, öz mövqelərini qorumaq üçün güzəştə getmir və bəzən daha agresiv mövqe sərgiləyirlər. Mediatorun funksiyası bu problemlərin qarşısını almaqdır. Tərəflər mediasiya zamanı mübahisənin həllini üçüncü şəxsə etibar etmir. Tam əksinə, mübahisənin həllini öz əllərində saxlayırlar. Mediasiya prosesi məhkəmə və arbitrajdan fərqli olaraq daha qısa müddətdə, adətən bir gün ərzində baş verir. Bu isə tərəflərin xərclərinə və vaxtlarına qənaət edir. Əlavə olaraq, məhkəmə qərarlarının qüvvəyə minməsi və icraya yönəldilməsi üçün uzunmüddətli məhkəmə və icra prosesi lazım olduğu halda, mediasiya zamanı tərəflər barışıq sazişini qısa müddət ərzində icra edirlər. Mediasiya prosesi konfidensialdır. Bu isə tərəflər barədə həssas məlumatları qorumaqla yanaşı, mübahisəni gizli saxlayır və münasibətlərin davam etdirilməsinə şərait yaradır.